Xeyirli olsun, hörmətli izləyicilərimiz. Xırdalanda 5 mərtəbənin yaxınlığında belə bir həyət evi satışa çıxıb, 3 otaqlıdır. Belə bir həyəti var. Kürsülüdür. Bu evin qiyməti 44 min manatdır. Praktika yoluyla satılır. Xırdalanda mərkəzdə yerləşir. Belə bir dəhlizi var. Ev hündür evdir. Daxil olub evə. Bura evin bir otağıdır. Bu evin zalı. Bu evin ikinci otağı. Kombi xəttləri çəkilib. Bura evin sanuzelidir, hamam tuvaleti. Burada mətbəxidir. Gördüyünüz gibi tam təmir olunub. Qaza suyu, işığı çəkilib. Qiyməti 44 min manatdır. Real alıcılara indirim olacaq. Bu ev Xırdalanda 5 mərtəbənin yaxınlığında, 5 nömrəli məktəbin yaxınlığında yerləşir. Satışda bundan da başqa evlərimiz var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın.